Postpandemiya dövründə təması minimallaşması, ümumiyyətlə göstərilən bank məhsul və xidmətlərinin yeni ekosistemə inteqrasiyası, rəqəmsal transmisiyası, fiziki sərhədlərin aradan qaldırılması, məsafədən xidmətlərin həyata keçirilməsinə zəmin yaradıb. Buna görə də fintech sisteminə diqqət artıb. Və bu perspektivdən artıq beynəlxalq beyin mərkəzləri də müəyyən təhlillərini həyata keçirmiş, aparmış və bir neçə statistik göstəriciləri diqqətinizə təqdim eləmək istəyirəm. Belə ki, Dünya Bankının statistik göstəricilərinə əsasən 2018-ci ildə qlobal olaraq dünyada 12 min fintech təşkilatı var idisə, artıq 2021-ci ilin əvvəlində bu göstərici 23 minə çatmışdır. 2021-ci ildə fintech ekosisteminə qoyulmuş investisiyalar artıq 210 milyard dollara çatmışdır. Yaşıllıq sahələrinin, dəhlizlərin artılması və ekoloji tarazlığın təmin edilməsi ilə bağlı keçirilən ağac əkmə kampaniyalarında bank sektorunu təmsil edən şirkətlər də fəal qoşulub. Vaxt ilə işğal altında olan ərazilərimizin 30 ildən sonra azad edilməsi ekosistemin inkişafına yeni imkanlar yaradıb. Bu ərazilərdə təmiz ətraf mühitin təmin olunması 10 illiyin əsas strateji istiqamətlərindəndir. Azad edilmiş torpaqlarda yaşıl enerji, yaşıl kənd təsərrüfatı, yaşıl texnologiyanın tətbiqi üçün çox böyük potensial var. Bu ərazilərin bərpası zamanı müasir yanaşmaların tətbiqi gələcəkdə Qarabağın ekoloji problemlərdən azad yaşıl zonaya çevrilməsinə gətirib çıxaracaq. Maliyyə texnologiyalarına önəm verən sahələrin inkişafı üçün bir-birinə əlaqəli sistemlər qurulmalıdır. Segmentlər əlaqəli şəkildə çalışmalıdır. Texnologiyaların tətbiqi və rəqəmsal transformasiya kontekstində baş verdiyini nəzərə alsaq, bu bütün 3 segmenti əhatə edir. Segmentlər dedikdə biz hökumət segmentini, yəni G, B segmentini, biznes və cəmiyyət segmentini nəzərdə tuturuq. Əgər və rəqəmsal transformasiya hər 3 segmentdə baş verməlidir və bu bərabər şəkildə baş verməlidir. Fintechslərlə bağlı standartların təyini, tətbiqi və dövlətlərin bu sahələrdə rolu mütləqdir. Çünki bankçılıqla bağlı əməliyyatlarda bu əsas məsələ sayılır. İndiki halda açıq bankçılıqla bağlı Fərid müəllim də qeyd elədiyi strateji xəritə, yol xəritəsi və gələcəkdə ola bilsin ki, maliyyə texnologiyalarından bağlı, fintechlərlə bağlı ayrıca bir sənədin qəbulu bu məsələyə dövlət münasibətini, dövlətin yanaşmasını ortaya qoyacaqdır. Çünki açıq bankçılıq olmadan fintechlərin haqqında danışmaq mümkün deyil. İlkin təhlillərimiz göstərir ki, Azərbaycanda hazırda 20-dən artıq fintech təşkilatı fəaliyyət göstərir ki, bunların da əksər hissəsi ödəniş sahəsində, ödəniş aqreqator sahəsində, loyallıq sahəsində və xidmətlərin satışı sahəsi ilə məşğuldurlar. Şirkətlərin, sektorda olan şirkətlərin təxminən 11% MVP səviyyəsindədir, 44% isə inkişaf etmə səviyyəsindədirlər hazırda. Azərbaycandakı fintech şirkətlərin təşkil olunmasında və idarə edilməsində Mərkəzi Bank xüsusi rol oynayır. Artıq məsafədən hesabların açılması, idarə edilməsi, təhlükəsizlik məsələləri xüsusi bir qabarıq şəkildə ortaya çıxdı və sürətli şəkildə inkişaf etməyə başladı. Biz artıq bugünkü konferansımızda xüsusilə bir neçə məsələni ciddi şəkildə müzakirəsini çıxarmışıq. Bu, bizim qlobal partnerimiz Visa International-la birlikdə həm əməliyyatların nəqdsiz qaydada aparılması, genişləndirilməsi, kartlar vasitəsilə əməliyyatların aparılmasının daha da artırılması, eyni zamanda xüsusi bölümümüzdə açıq bankçılıq məsələlərinin geniş müzakirə edilməsi və onun da inkişaf etdirilməsini müzakirə edəcəyik. Bank sektorunda ən vacib məsələlərdən biri də təhlükəsizlik məsələsidir. Bank əməliyyatları zamanı qaydasızlıqla bağlı halların artması ödəmə sistemlərinin təhlükəsizliyini ön plana çıxarır. Özümüzün süni intellekt üzərindən idarə olunan dələduzluğun qarşısının alınması həllərini tətbiq edirik. İstər elektron kommersiya, yəni virtual post xidmətləri, istərsə rəqəmsal cüzdanlar və cüzdan hesablarının idarə olunmasında, eyni zamanda beynəlxalq pul köçürmələri istiqamətində apardığımız fəaliyyətlər zamanı bizim öz məhsulumuz olan başqa bir Formica isimli məhsulumuz var ki, o məhsul vasitəsilə süni intellekt və bizim tərəfimizdən tətbiq olunan ssenarilər üzərində bu dələduzluq
yoxsulluq halları aşkar olunur və onların qarşısı alınır. Xatırlatma üçün qeyd edək ki, Fintech Summit-i ölkənin maliyyə-iqtisadi sahəsində tənzimləyici və nəzarət orqanlarının rəhbərlərinin, kommersiya banklarının və maliyyə sektorunun digər iştirakçılarının yuxarı menecmenti, yerli və xarici biznes, ictimai təşkilatların rəhbərləri, beynəlxalq maliyyə institutlarının və xarici ölkələrin Azərbaycandakı səfirliklərinin, akademik dairələrin nümayəndələri, maliyyə və bankçılıq sahəsinə aid məhsul və xidmətlər təklif edən həm xarici, həm də yerli şirkətlərdən iştirakçıları bir araya toplayan regionun ən nüfuzlu maliyyə və bankçılıq tədbirlərindən biridir. Samir Cəbbarov, İqtisadiyyat Xəbərləri.